Prezident İlham Əliyev bugün daha 10 ölkənin, Qvatemalanın, İrlandiyanın, Albaniyanın, Norveç Krallığının, Montenegronun, Estoniyanın, Somali Federativ Respublikasının, Yeni Zelandiyanın, Sloveniya və Danimarkanın ölkəmizdə yeni təyin olunmuş qeyri-rezident səfirlərinin etimadnamələrini qəbul edib. The ambassadors, good morning. I welcome you to Azerbaijan. Very glad to see you. I hope that your activity as ambassadors to Azerbaijan will mark the new. Hürmetli səfirlər, sabahınız xeyir. Sizi Azerbaycanda salamlayıram. Sizi görməyə çox şadam. Ümid edirəm ki, sizin Azərbaycanda səfir kimi fəaliyyətiniz zamanı Azərbaycanla təmsil etdiyiniz ölkələr arasında inkişafın yeni mərhələsinə qədəm qoyulacaq. Əminəm ki, iqtisadi sahədə, infrastrukturun inkişafı sayəsində, əlbəttə ki, mədəniyyət sayəsində və siyasi inkişaf sayəsində çoxlu əməkdaşlıq sahələrini müəyyən edəcəyik. Təmsil etdiyiniz ölkələrlə Azərbaycan çoxsaylı beynəlxalq təşkilatlarda fəal əməkdaşlıq edir. Birinci növbədə Birləşmiş Millətlər Təşkilatında, eyni zamanda ATƏT-də, İslam Əməkdaşlıq Təşkilatında, Avropa Şurasında, Qoşulma Mərəkatında. Müxtəlif beynəlxalq formatlarda bizim çox fəal təmaslarımız var və mən əminəm ki, bu belə də davam edəcək. Çünki ölkələrimiz arasında hər hansı fikir ayrılığı yoxdur. Ümumiyyətlə, Azərbaycanın xarici siyasət kursu dünyanın bütün ölkələri ilə əməkdaşlığın gücləndirilməsi məqsədini daşıyır. Hesab edirəm ki, məhz buna görə Azərbaycan İndi BMT'dən sonra ikinci ən böyük beynəlxalq təşkilata, Qoşulmama Hərəkatına sədirlik edir. Biz 120 ölkənin yekdil qərarı ilə Qoşulmama Hərəkatının sədri seçilmişik. Bu, Azərbaycanın yüksək səviyyəli beynəlxalq nüfuzunu nümayiş etdirir. Çünki 120 ölkənin yekdil qərarı ilə seçilmək çox şey deməkdir. Sədirliyi təhvil aldıqdan sonra bəyan etdik ki, biz ədaləti, beynəlxalq hüququ və üzv dövlətlərin maraqlarını qoruyacağıq. Biz bunu etməyə çalışırıq. Xüsusilə indi COVID-19 pandemiyası ilə əlaqədar olaraq Azərbaycan iki mühüm beynəlxalq tədbirin keçirilməsinin təşəbbüskarı olub. Qoşulma Mərəkatının COVID-19-a həsr olunmuş sammiti və BMT Baş Assambleyasının COVID-19 ilə bağlı xüsusi iclası. Bu təşəbbüs də 155 ölkə tərəfindən dəstəklənib. Bizim daimi verdiyimiz ən əsas mesajlardan biri vaksin millətçiliyinə yol verməmək və vaksinləri almaq üçün maliyyə resursları olmayan ölkələrin donor təşkilatları və zəngin ölkələr tərəfindən dəstəklənməsinə imkan yaratmaq üçün vaksinlərin ədalətli paylanılmasıdır. Siz Azərbaycanda fəaliyyətə bizim üçün çox önəmli bir vaxtda başlayırsınız. Ermənistan tərəfindən Azərbaycan torpaqlarının uzun müddətli işğalına son qoyan vətən müharibəsində keçən il qazandığımız qələbə region üçün, Azərbaycan üçün yeni dönəmdir. Azərbaycanın və regionun yeni inkişaf mərhələsidir. Beynəlxalq təşkilatların qərar və qətnamələrinə baxmayaraq, Ermənistan onların tələblərini əməl etmədi və torpaqlarımızı, demək olar ki, 30 il ərzində işğal altında saxladı. Beynəlxalq hüququ kobudcasına pozdu. Erməni qoşunlarının ərazilərimizdən tam və qeyd şərtsiz çıxarılmasını tələb edən BMT-nin 4 qətnaməsini kobudcasına pozdu. Bu qətnamələr 27 il ərzində hər hansı bir irəliləyiş olmadan kağız üzərində qaldı. Odur ki, Azərbaycan bu qətnamələri özü icra etdi. Ərazi bütövlüyünü bərpa etdi və bu ədalətsizliyə son qoydu. Təkcə Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası yox, həmçinin ATƏT, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Şurası kimi beynəlxalq təşkilatlar və bir çox digər təşkilatlar Azərbaycanın Ermənistanla münaqişə ilə bağlı ədalətli mövqeyinə dəstək oldu və bu, məsələnin həlli üçün çox möhkəm beynəlxalq təməl yaratdı. Beləliklə, biz beynəlxalq hüquq çərçivəsində hərəkət etdik. Biz bütün ölkələrə özünü müdafiə hüququ verən BMT-nin nizamnaməsi əsasında hərəkət etdik və 44 günlük müharibə zamanı biz məhz bunu da etdik. Müharibədən sonra regionda yeni reallıq, yeni vəziyyət yaranıb və Azərbaycan işğaldan azad olunmuş ərazilərin yenidən qurulması prosesinə dərhal başladı. Siz işğaldan azad olunmuş əraziləri ziyarət edəcəksiniz. Şəhərlərimizin, kəndlərimizin, tarixi və dini yerlərimizin tamamilə dağıdıldığını özünüz görəcəksiniz. Vandalizm və barbarlıq, işğal illəri ərzində Ermənistan dövlətinin torpaqlarımızda etdiklərini göstərmək üçün bu iki sözdən istifadə etmək olar. Biz indi böyük bir çağırışla üzləşmişik. Biz məcburi köçkünləri qaytarmalıyıq. Biz yüz minlərlə Azərbaycanlını geriyə qaytarmalıyıq. Lakin minalara görə bugün bunu etmək mümkün deyil. Ermənilər tərəfindən yüz minlərlə mina bastırılıb və müharibə dayanandan sonraki son 7 ay ərzində yüzdən çox Azərbaycanlı Ermənistanın bizə mina xəritələrini vermədiyinə görə qətlə yetirilib və ya yaralanıb. Which was liberated by our army and which was liberated as a result of
Bu yaxınlarda beynəlxalq təşkilatların fəal təmasları sayəsində biz ermənilərin bastırdığı minalar haqqında müəyyən informasiyanın almasına yaxınlaşırıq. Ümid edirəm ki, tezliklə yaxşı xəbərlər olacaq. Lakin bu nəticələri əldə etməkdən öncə heç nə söyləmək istəmirəm. Lakin Ermənistan bizə bütün minaların, bastırdıqları bütün yüz minlərlə minaların xəritəsini verməlidir. Əgər onlar bunu etməsələr, bu bir daha bu ölkənin terrorçu xislətini nümayiş etdirəcək. Ərazini təmizləyəndən sonra bununla paralel olaraq biz şəhər və kəndlərimizin bərpasına və yenidən qurulmasına başlayacağıq. Bu böyük ərazidir. 10.000 kvadrat kilometrdən çoxdur. Bu ərazi ordumuz tərəfindən, Dağlıq Qarabağ münaqişəsindən son qoymuş Azərbaycan, Rusiya prezidentlərinin və Ermənistanın baş nazirinin ötən il 10 noyabr tarixli birgə bəyanatı nəticəsində azad edilib. Ötən il noyabrın 10-unda imzalanmış bəyanat bəzi ölkələrin təqdim etmək istədiyi kimi sadəcə atəşkəs barədə bəyanat deyil. Bu atəşkəsdən daha böyük sənəddir. Çünki burada gələcəkdə hadisələrin necə inkişaf edəcəyi, necə davam edəcəyi açıq-aydın göstərilir. O kommunikasiyaların açılmasını təmin edir. Sülhməramlı əməliyyatları təmin edir. O regionda gələcək əməkdaşlığa dair bəyanatdır. Ona görə də bu bəzilərinin təqdim etmək istədiyi kimi atəşkəs sənədi deyil. Bu Azərbaycanla Ermənistan arasında sülh sazişi üçün bir növrədir. Əfsuslar olsun ki, bizim Ermənistanla sülh razılaşmamıza dair danışıqlara başlamağa hazır olmağımızla bağlı açıq bəyanatlarımız Ermənistan hökuməti tərəfindən cavablandırılmır. Bizim Ermənistanla dövlət sərhədinin delimitasiyası üzrə danışıqlara başlamaqla bağlı böyük beynəlxalq tərəflərin dəstəklədiyi təklifimizə də Ermənistan hökuməti məhəl qoymur. Biz bunu başa düşə bilmirik. Əgər Ermənistan sülh istəyirsə, bizim də sülh sazişinə ehtiyacımız var. Əgər Ermənistan müharibə istəyirsə, ötən ilin payızındakı eyni nəticəni əldə edəcək. Əgər Ermənistan sülh istəyirsə, onlar delimitasiya ilə bağlı bizimlə danışıqlara başlamalıdır. Əgər onlar bunu etməsələr, peşman olacaqlar. Beləliklə, biz Qafqazda yeni inkişaf mərhələsinə hazırıq. Biz sülhə hazırıq və biz bunu nümayiş etdiririk. Əminəm ki, Azərbaycana gələcək səfərləriniz zamanı görəcəksiniz ki, bizim sözlərimiz, bəyanatlarımız və imzamız eyni dəyərə malikdir. Sizi ölkəmizdə bir daha salamlamaq istərdim. Sizə uğurlar arzulayıram və ümid edirəm ki, Azərbaycana tez-tez səfər edəcəksiniz. Təşəkkür edirəm. Visits to Azerbaijan, you will see that our words and our statements and our signature has the same value. Once again, I'd like to welcome you to our country, wish you success, and hope you will visit Azerbaijan frequently. Thank you.